Uzun müddətdir hər kəsi düşündürən suallardan biri budur ki, Nəcməddin Sadıqov hardadır? Baxmayaq ki, müharibə bitib, amma yenə də Nəcməddin Sadıqovu insanları axtarır və tapılmır. Qeyd edək ki, Müdafiə Nazirliyinin saytından da onun şəxsi məlumatları ilə müharibə dövrünə silinmişdir. Fərid bəy, çox sağ olun sualınıza görə. Bilirsiniz, əslində mənə maraqlıdır ki, niyə Nəcməddin Sadıqovun hard olması ilə cəmiyyət bilincisi niyə belə maraqlıdır? Siz başa düşünəm, siz jurnalistlərsiniz. Nəcməddin Sadıqovun ordu rəhbərliyində olub-olmaması nəyi dəyişdirir? Ölkədə Ali Baş Komandanın tapşırıqları ilə bütün hərbi əməliyyatlar uğurla həyata keçirilibsə. Məsələnin digər tərəfinə gəldikdə, Nəcməddin Sadıqovun harada olması və Müdafiə Nazirliyinin saytından adının niyə çıxarılması sualına. Bilavasitə Müdafiə Naziri Zakir Həsənov aydınlaş gətirə bilər. Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəhbəri aydınlaş gətirə bilər. Bilirsiniz, ordu biraz qapalı qurumdur. Və qapalı olması da normaldır. Xüsusilə də nəzər almaq lazımdır ki, Azərbaycan müharibə şəraitində idi. Döyüş şəraitində idi. Və indi də müharibə bitsə də antiterror əməliyyatları davam edir. Ordunun da qapalı olması anlaşılandır. Amma bu qaranlıq olan suallara ordu rəhbərliyi və Müdafiə Naziri şəxsən cavab verməlidir, izahat verməlidir. Bilirsiniz, ortada prezidentin sərəncamı yoxdur. Prezidentin müstəsna səlahiyyətlərinə daxildir. Ordunun qərargah rəisinin vəzifədən azad edilməsi və yaxud onun yerinə yenisinin təyin olunması bu səlahiyyətlərə heç kəs qarışa bilməz. Bu, dövlətə cinayətdir. Belə sərəncam olmadığı halda Müdafiə Nazirliyinin rəsmi səhifəsindən ordunun qərargah rəisinin adının çıxarılması indiki zamanda məsələyə indiki baxışdan baxsaq, prezidentin səlahiyyətlərinin mənimsənilməsidir. Əgər prezidentin sərəncamı yoxdursa, ola bilər hansısa bir cəzası var, ola bilər istinaq altındadır, ola bilər harasa başqa bir yerə təhkim olunur. İndi mən bunları bilmirəm. Amma prezidentin sərəncamı yoxdursa, Müdafiə Nazirliyinin saytını kim işlədir, mən bilmirəm. Ona və yaxud da Müdafiə Nazirinə heç bir qanun, heç bir şəxs səlahiyyət vermir ki, prezidentin səlahiyyətlərini mənimsəsin. Bu, müstəsna prezidentə aid olan məsələlərdir. Və məsələnin məğzi budur ki, bəli, əgərlərim, Müdafiə Nazirliyinin rəhbərliyi adı hər zaman qaranlıq işlərdə hallanan, müsbət bir heç bir şeydə adı hallanmamış. Şəxsən mənim də həmin şəxsə heç bir simpatiyam yoxdur və mən hesab edirəm ki, Azərbaycan xalqının qarşısında, Azərbaycan tarixi qarşısında sorumlu şəxslərdən biridir. Amma bu əsas vermir ki, qanunun aliliyi pozulsun. Bu addım atmış Müdafiə Nazirliyi, yəni ordunun qərargah rəisinin adını internet rəsmi setindən, səhifəsindən çıxartmış Müdafiə Nazirliyi cəmiyyətə məlumat verməlidir, bunun borcudur. Yəni cəmiyyətə mesaj veriblərsə ki, bu çıxarılıb, sərəncam yoxdur ortada, amma bunun mesajını saytdan çıxartmaqla verirlərsə, mütləqdir ki, rəsmi açıqlama da olmalıdır. Niyə çıxarılıb? Hər halda Azərbaycan açıq, hüquqi, demokratik bir devlətdir. Prezidentin müstəsna səlahiyyətlərdir, istədiyi, təyin etdiyi şəxsi bugün təyin edər, sabahda çıxarar. Belə asan həll olunması məsələdə niyə bu belə müəmmalı səviyyədə saxlanılır? Bax, düşündürücüsü insanları, şəxsən mənə də bir partiya rəhbəri olaraq budur. Əgər mənim hərbi cinayət törədibsə, bu açıqlamalıdır. Əgər mənimsəmə rüşvət, korrupsiya və s. başqa iddiamlarla işdən azad olunubsa, bu da açıqlanmalıdır. Həbsdədirsə, bu da açıqlanmalıdır. Və xalq nəyin, necə, kimin nə təri olduğunu gözə bilməlidir. Əgər ortada belə hallar yoxdursa, işinin başındadırsa, müharibə dövründə belə bir şayə gəzdi, yadızdadır. Harasa bir 10 gün bu şayə gəzdi, sonra Vaqif dərgahlı açıqlama verdi ki, Nəcməddin Sadıqov öz işinin başındadır. Ondan sonra yenə müamma başladı, saytdan adı çıxarıldı. Yəni bu prosesi müammalı vəziyyətdə saxlayan ordu daxilində Nəcməddin Sadıqovla şəxsi intriqası olan şəxslərdir. Mən belə düşünürəm. Yoxsa prezidentin sərəncamı olmamış onun adını sayta heç kəs çıxartmazdı.
Ağaç Bey, biz bugün döyüşdən çıxmış əskərlərimizin və işğaldan azad olmuş ərazilərdə olan əskərlərimizin narazılıqlarını görürük. Bu narazılığa səbəbi nədir? Niyə yerli strukturlar həmin hərbçilərin, əskərlərin ailələrinə işləmir? Bu da ola bilərmi? 5-ci kolonun bir fəaliyyəti olsun, əskərləri dövlətdən narazı salmaq üçün. Bir mənalı mən bu məsələni belə qiymətləndirirəm. Bilirsiniz, 2016-cı ildə aprel döyüşləri oldu, xatırınızdadır. Aprel döyüşlərindən sonra nə baş verdi? Tərtər hadisələri baş verdi. Ordunun daxilində vətənə xəyanət edən insanlar axtarmağa çalışdılar. Günahı olan və günahı olmayan insanları öldürdülər. Məhkəməsiz, mühakiməsiz, heç nəsiz. Sonra illər keçəndən sonra səhifən öldürülən insanlara bəraət verdilər. Yəni bir növ ordunun o Lələtəpəni almış, tarixində şanlı uğra imza atmış. İlk uğurlardan idi bu yüzdə. 60 ordunun fədakar insanlarını sındırmaq istədilər. Bə açıq deyirəm mən bunu. Və burada da birbaşa 5-ci kolonun müstəsna xidmətləri var idi. İndi də analoji halların simptomlarını görmək olur. Vətəni üçün canını fəda etmiş insanları peşmançılığa sürükləmək istəyirlər. Ailələrinə qayğı göstərilmir, özləri videolar yayılır, torpağın üstündə yatır, pay püş aparılan o ərzaqlar, siqaretlər pulundan satılır. İnsanlarda vətənə olan sevgini görüb də görünür. 5-ci kolon fəaliyyətə keçibdir. Xarici xüsusi xidmət orqanları fəaliyyətə keçibdir. Və hər vəcdə insanları vətəni sevməyə peşman etmək istəyirlər. Azərbaycan əsgəri də, Azərbaycan xalqı da ayıq sayıq olmalıdır. O video çəkib yayan insanlar səmimidirlər. Azərbaycan əsgəridir, Azərbaycan zəni səmimidirlər, problemlərini dilə gətirirlər, istilər həll olunsun. Ordu rəhbərliyində 5-ci kolonun maraqlarına xidmət edən şəxslər isə hər vəclə bu narazılığın artmasına zəmin yaratmağa çalışırlar və xalqla ordu arasında, xalqla dövlət arasında və şəxsən, açıq demək lazımdır, bu hərbi döyüşlərdən sonra, Azərbaycanın hərbi zəfər əldə etməsindən sonra ölkədə Prezident İlham Əliyevin Silahlı Qüvvələrinin Ali Baş Komandanı olaraq reytingi ən yüksək həddədir. Mən müxalif parti olaraq bunu etiraf edirəm. Burada utanası bir şey yoxdur. Mənim reytingim ən aşağı səviyyədə olsun, təşkil vətən torpaq azad olsun. Mən məsələyə bu prinsipdən baxıram. Və Prezidentin nüfuzunun pik həddə olduğu bir vaxtda, bəlkə bugün Şükədə soru keçirsən, 98%, 99% nüfuzu var. Zəfərin hesabına, şanlı zəfərimizin hesabına, qətiyyəti ortaya qoyduğuna görədir bu. Bilirsiniz, 27 sentyabrda erməni təxribatına 5 qat, 10 qat artıq cavab ver komandasını verməklə prezident özünü hansı risklərin altına atdığını heç kəs bilmir, təsəvvür edə bilmir. Təsəvvür edənlər də bu haqda danışmaq istəmir. Başlayacağım, amma mən səmimi danışıram. Çox böyük. Buradan Fransa təzyiqi vardır, buradan başqa dövlətlərin, Rusiya təzyiqi var və başqa-başqa dövlətlərin, erməni lobbisinin qərbdə işləyən strukturlarının təzyiqləri var idi və s. və s. və s. Bu, böyük bir risk idi. Və özünü risk ataraq, öz hakimiyyətini risk ataraq, vətənin işğalda olan torpaqlarının azadlığına nail olmaq sözün həqiqətən nasıl qəhrəmanlığı idi. Prezident də buna öz sərkərdəlik prinsipi ilə, qətiyyəti ilə, verdiyi doğrun düzgün qərarları ilə nail oldu və bu da prezidentin ölkə daxilində, xalq arasında nüfuzun qalxmasına səbəb olur. Və bu günlərində bu nüfuzu aşağılamaq istəyən, aşağı salmaq istəyən, ölkədə iqtidar müxalifət arasında olan həmrəyliyi pozmaq istəyən, xalq arasında vətən olan sevgini azaltmaq istəyən 5-ci kolonun birbaşa əli var. 5-ci kolonda hakimiyyət daxilində olan, ordu rəhbərliyində olan şəxslər vasitəsilə bu prosesdə aparır. Bu qədərdir məsələ. Ağaç Bey, yəqin siz də gördünüz, Azərbaycan ordusunun generallarından biri Rövşən Əşbərovun mülklərin siyasi hökumətin kütləvi informasiya vasitələrində yayıldı. Eyni zamanda müharibə dövründə bir sıra adamların, nüfuzlu generalların və ordu rəhbərliyinin adı vətənə xəyanətdə çəkildi. Belə bir iddialar oldu. Əgər bu iddialar təsdiqini taparsa, Zakir Həsənov istifa verməlidir. Bilirsiniz, Rövşən Əşbərov milli qəhrəmandır. Azərbaycanın sağ milli qəhrəmanlarından biridir. Mən həmişə açıqlama verəndə bu fraziyə xüsusi önəm verirəm, Fərəz bəy. Milli qəhrəmanlarımıza sahib çıxmalıyıq. Təbii ki, onun o mülklərinin siyasının çıxması arzu olunan deyil.
milli qəhrəman vətən üçün canını fəda edən şəxslər olub. Və şəxslər. Amma vətən üçün canını fəda etmiş və milli qəhrəman adı almış şəxslər sonradan korrupsiya əməlləri ilə məşğul olmalıdırlar. Mən Rövşən Əşbərov haqqında milli qəhrəman olduğuna görə danışmaq istəmirəm. Amma ordu rəhbərliyində danışılası o qədər adamlar var. Hansı birini deyim? Hansı birini deyim? Orada bir, yenə deyirəm, müharibə təzəb etkisi adam danışmaq da istəmir. Bir qrupprovka var, daxili rəqabət aparır. Ay, filançı Səfər Əbiyevin dövründən vəzifədədir, hərbisə komandir olubdur, buna rütbə verməyək, vəzifə verməyək. Tehran Mənsimovun rütbə almamasının, vəzifə almamasının bir dənə səbəbi var ki, Səfər Əbiyevin həm yerlisidir və Səfər Əbiyev vaxtında irəli çəkilmiş kadrlardan biridir. Tamam, nə olsun? Tehran Mənsimov irəli çəkilib də, hərbisə komandiri olub da, indi idarə rəisi olub da, nə edibdir? Ordunu talayıbmı, müharibə vaxtı əsgərə silahmı, sigaretmi satıbmı, ya döyüşlərdən qaçıbdır, adam sücaya göstərib, canını risk atıb vətən uğrunda. Bunun vəzifəsi niyə verilməsin? Bunun rütbəsi niyə verilməsin? Niyə bu bir ordendən kifayətlənməlidir? Mən sizin keçən sizə açıqlamalarını dedim. Azərbaycanın hava hücumundan müdafiəsinə cavab deyil olan şəxs Ramiz Tahirov Bərdə vurulub, Gəncə vurulub, Tərtər vurulub, Abbaşı Abşeron xızı bu zonaya atıblar. Düzdür, burada düşməyə qoyulmayıb, göydə zərərsizləşir. Amma Bərdəyə nə qədər atılıb, Tərtərə nə qədər atılıb, Gəncəyə nə qədər atılıb və s. və s. və s. Yəni, bu şəxs ən yüksək ordundan təltif olunur. Amma Mübariz Mənsimov kimi, üzr istəyirəm, Tehran Mənsimov kimi fədakar zabitlərimizə bir ordun verilir, rütbə, vəzifə verilmir. Bu ədalətdir mi? Zakir Həsədovun ədaləti bu qədərdir mi? Bilirsiniz, burada cəmiyyət səhv istiqamətləndirilir. Prezidentə təqdimatı müdafiə naziri verir. Fərid bəy, prezident verilmiş təqdimat əsasında orden, medal, rütbə, vəzifə verir. Əgər burada daxildə belə bir intriqalar yaradan bir qrupprovka varsa, təbii ki, prezident adlandırılır. Mən və yaxud, yenə Ramiz Tahirovu deyim, oğlunu müharibədən yayındıran generaldır. General leytenantdır. Bu nə olacaqdır? Bu adam, bu ədalətsizlikdir. İnsanlar ədalətsizlik görəndə sınırlar. Eynikdə, orduda, məsələn, hansısa bir zabit əməyinin qiymətini görməyəndə, o psixoloji sınır. Bilirsiniz, bizim ordumuzu şanlı, bizə zəfər yaşadan, qələbə yaşadan, bizə həsrətində olduğumuz torpaqları geri qaytaran, həsrətində olduğumuz yurtlarımıza qayıdışımızı təmin edən serjantından, sadə əsgərindən polkovniknə qədər, generalına qədər sındırılmamalıdır. Ayaqda saxlanmalıdır, o qüruru itirməyə qoymamalıyıq. İndi nə baş verir? Bu videolar yayılır, ordu rəhbərliyinin o maddi texniki təminat idarəsi o əsgərləri çadırla təmin etmir, torpaqda yatır. Düzdür, təmin etdiyi yerlər də var. Amma hamısı komple təmin edilməlidir. Qubalı təmin edilib də başqa zona təmin edilməməsi işin düzgün qurulmamasının göstəricisidir. Hamısı təmin edilməlidir. Təmin edilməlidir ən yüksək səviyyədə. Hətta lazımdırsa Azərbaycan ordusunun generalları öz cibindən, maaşından siqaret alıb əsgərdə aparmalıdır. Çünki o orden alan generallar şəhid olmuş tapşırıq icra edən, vətənini işğaldan azad edən əsgər və aşağı rütbəli zabit gizir heyətinin qəhrəmanlığı sayəsində ordenləri alıblar. O medalları alıblar, o rütbələri alıblar. Olmasın sənin 3 ay maaşın. Polat Həşimovdan nümunə götür. Evini şəhid ailəsinə hədiyə verən bizim generallarımız olub. Allah qəni-qəni rəhmət eləsin Polat Həşimova. Evini şəhid ailəsinə hədiyə edən generalımız da var. Hərbi hissəni ləğv edib. Yerində özünə 10 milyonlarla qiyməti olan, daha dəqiqsə 20 milyon qiyməti olan ev tikdirən bir müdafiə naziri də var. 3.000, 2.000, 5.000 maaşla belə imarət titirmək mümkün deyil. Biz isə məsələləri fokusluyuruq nəyə? Bu boyda problemlər olduğu halda fokusluyuruq Nəcməddin Sadıqov. Nəcməddin Sadıqov haradadır? Hə, haradadır? Biz mənə nə? Bu boyda mənə maraqlandıran bu problemlərin həllidir.
Ha, bunu ama mən size deyim, qəsdən edirlər. Ordu rəhbərliyində olan büdcəni talamış, özünə Yasamalda və digər yerlərdə milyonlarla imarətlər çitirən nazir Nəcməddin Sadıqovun mənfi obraz arxasında gizlənir. Nə fərqləri var olaraq? Heç bir fərqləri yoxdur. Bir fərqləri var, biri 30 ilə yaxındır qərargah rəisidir, biri 7 ildir müdafiə nazirdir. Fərqləri zamandadır. Zaman nisbətindən baxsaq, onun taladığı, yəni onun Nəcməddin Sadıqovun taladığının yanında, daha doğrusu Zakir Həsənovun taladığının yanında Nəcməddin Sadıqovun taladığı toy getməlidir.